Sən xəbərdar olduğun üçün hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. O kəlimə nədir? Allah Taala buna kəlimə deyir. Adəmə kəlimə öyrətdi. Çox hədislərdə oxumuşuq da, o kəlimələr nə idi? 5 kimsənin adı, 14 nəfərin adı və s. və s. Bunu bu cür nə desək? Nağılı oxşayar da, indi öz aramızdır. Sən işimi gör, günən sonra 5 nəfərin adını deyinən sənə üçün keçsinlər. Bu iş deyir axı. Ha, düzdür, bizim əhl-i beytə sonsuz məhəbbətimiz var. Başa düşdük. Amma bu o demək deyil ki, mən elədiyimi eləyim, sonra 5 nəfər and verəm, mənə deyimə günən, ha, bu da çünki, ha, yaxşı ki, daha onların adını çəkdim, mən sənə deyimərəm. Məsələ deyir. Öz də fətələqqa öyrətdi Adəmə o kəlimələri. Adam adlarını bir saymağa nə var ki? O kəlimələri öyrətdi. Əvvəla nə qədər ki kəlimə deyilir, bu kəlimələri deyəcək, kəlimə. Niyə görə Allah bəzi işlərə, bəzi məxluqlara, bəzilərinə, ümumiyyətlə yaratdıqlarına Allah Taala kəlimə ona görə deyir ki, kəlimənin bir ümumi tərcüməyə, sonra bir təhlilə ehtiyacı var. Əvvəl bir tərcümə olunmalıdır, tərcümə olunmaqla da mümkündür ki, adama çatmasın, sonra gərək təhlil olunsun. Hər bir varlıq da belədir. Hər bir varlığın gərək bir tərcüməyə ehtiyacı var. Göz, göz gözdür bildin də, göz. Tərcüməsi nədir? Gözlə baxırlar, göz görmək üçündür. Və təhlili nədir? Görmək bir başqa şeydir, baxmaq bir başqa şeydir, insan görməkdə məcburdur, baxmaqda azaddır, azad olduğun şeylərə şərt qoyublar, ona baxmaq olar, buna baxmaq olmaz və s. və s. və s. Allah Taala deyir ki, naməhrəmə baxmazlar, məhrəmə baxa bilərsən. Bir təhlil verir də sənə də. Dünya pərəstlər nə deyir? Deyir ki, yada dəxli yoxdur. Svarqadan başqa hər şeyə baxmaq olar, məsəlsin. Bu formadan, bu formada sənə təhlil eləyirlər. Sənə təhlil eləyirlər ki, bunu bu cür nə işlətmək nə olar? Olar ya olmaz. Ona görə Allah Taala bütün yaratdıqlarına nə deyir? Kəlimə deyir. Kəlimə. Adəm əleyhissalamasa bəzi kəlimələri öyrədəndən sonra Allah neynədə ona yaxınlaşdı, tövbə elədi. Nə kəlmələr idi? Adəm əleyhissalam özünü günahkar bildi. Başına hadisə gəldi, imtihana düşdü. Və bu imtihanda Allah Taala ona, o ki biz deyirik 5 nəfərə and verdi Adəm ona, yox. Onu qoyaq bir qıraq, verdi verməyinə. O 5 nəfəri tanıdı Adəm. Necə tanıdı? Allah Taala nə qədər ki varlıqlar yaradıb, hər birini imtihana salıb. Bu imtihanlardan ən ali qiymət alan 14 nəfərdir. Ki, hərəsinin başına bir cür hadisə gəldi, hərəsi bir cür imtihana düşdü. Heç biri bunların, bu insanların, bütün küllü 124 min peyğəmbər, bütün yaxşı insanlar, hamısı, heç biri 14 nəfər kimi nə ağır imtihana düşdülər, nə də əla, onlardan əla qiymət alan oldu. Məsələ bu idi. Bütün məsələlərdə bunlar başda çəkilir misali. Adi bir misal çəkim də İbrahim əleyhissalamın hadisəsini Allah necə bəhbəhlə danışır, səlamun ələ İbrahim filan, tərifləyir İbrahimi, amma bu danışdığımız qissənin sonunda adam var ya bir seriala baxmamışdan və baxan adamdan sonra bunun axırı yaxşı qutarsa baxaq. Elə edirlər də, sonra mənim ürəyim ağrıyır ilə filan kəs öldü, qalır əmələ dərman atatıb, belə adamlar var da. Hadisənin sonu nə ilə qutarır? Xoş sonluqla qutarır. İsmail kəsilmədi, aizan aizan. İbrahim əleyhissalam odda yanmadı, aizan aizan. Nə yaxşı oldu. İçəridə bir sevinç var. Amma məsələsin, əhl-i beytin imtihanı elə olmadı. Əhl-i beytin imtihanı ağır oldu. Çətin məsələdir bu. Əhl-i beyt imtihanında necə ki, Həzrəti İsmail, Həzrəti İbrahimə bəhbəhlə qəbul eləmişdi ki,
mən səbr edənlərdən olacağam, sən ata sənə nə əmr olunub onu elə, o cümlədən Əli Əkbər İmam Hüseynə gəlib demişdi bu sözü. Həzrəti İsmail xilas oldu, Əli Əkbər xilas olmadı. Məsələ budur. Yəni, bunların imtihanı daha ağır idi. Və bu, o deməkdir, onlar aşağılanmalıdır. Həzrəti İbrahimlə Həzrəti İsmail aşağılanmalı. Yox, məsələ odur. Məsələ odur ki, Allah Taala ondan onu istəyir, bundan bunu istəyir. Mümkün zamanı dəyişsəydi, Həzrəti İbrahimlə İsmaildən də o Kərbəla hadisəsini istəsəydi, onlar canla başla bunu verərdilər. Mən bu işin əleyhinəyəm ki, birini qaldırmaq üçün o birisini salasan, aşağılayasan, belə bir şey yoxumuzdur bizim. O dövrdə İmam Həsən də olsaydı, İmam Hüseyin elədiyini eləyəcəkdi və yaxud İmam Hüseyin İmam Həsənin dövründə olsaydı, o da sülh bağlayacaqdı. Məsələ budur. Sadəcə olaraq, imtihanların ən ağırı bunlara düşdüyünə görə, hadisələrə, hadisələr nədir? Şəraitdir, ibtiladır, bəladır, imtihandır. O şəraitə uyğun, əhl-i beyt kimi dəqiq, düzgün iş görən başqa varlığı yox idi. Adəm əleyhissalam ki, o imtihana düşmüşdü, Allah Taala o 14 nəfərin imtihanını, onların verdiyi imtihanı, onların o həyat yolunu Adəmə öyrətdi və Adəm onlara xatır nə istədi ondan? Bağışlanmaq istədi. O kəlimə ona aid idi. Demək, hər bir kəlimənin nəyə ehtiyacı var? Tərcüməyə ehtiyacı var. Təhlilə ehtiyacı var. Bir adam bir xəstəliyə tutulmamışdan əvvəl deyir ki, mən filan xəstəliyin adını eşitmişdim, onda bunu yaşamamışdım. Məsələ budur. Və o cümlədən də həmçinin Allah-u Teala Nisa surəsinin 171-ci ayəsində İnnəmə ləməsihu İsa ibn-i Məryəmə Rasulullah və kəlimətuhu. Həzrəti İsa üçün deyir Allah ki, Həzrəti İsa Allahın rəsulüdür və onun kəliməsidir, Allahın sözüdür. Ki onun işində də təhlil olması nəylər var? Məsələlər var. Həzrəti İsa'ya nə deyir? Kəlimə deyir. Sonra ümumi bir qanun deyir Allah-u Teala. Deyir qul deyilən, ləvkan əgər olsa əl-bəhru, dəniz, midadən mürəkkəb çirnil. Li kəlimatı Rəbbi, Rəbbini kəlimələri üçün, yaratdıqları üçün, dəniz nə olsa, mürəkkəb olsa, çirnil olsa, lə nəfidəl bəhr, dənizin suyu qutarar, həmin o mürəkkəb qutarar, qəblə ən tənfədə kəlimatı Rəbbi. Rəbbin kəlimələri qutarmaz. Rəbbin kəlimələrindən əvvəl nə qutarar? Dənizin suyu qutarar. O cür yox. وَلَوْ جِئِنَ بِمِسْلِهِ مِدَادَ Onun misalında o dənizdən bir yana da gəlsə, yenə də gəlsə, ikinci dəfə də gəlsə, bitməz. Amma digər ayədə, loğmanda bu formanın, bunun bir başqa formasını deyir. Deyir ki, وَلَوْ أَنَّ Əgər olsa, مَا فِي الْأَرْضِ مِنْ شَجَرَةٍ اَقْلَامٍ Bütün yer üzərində ağaclar qələm olsa وَالْبَحْرُ يَمُدُّهُ مِنْ بَعْدِهِ سَبْعَةُ أَبْحُر Yeddənizə yetdi dənə də dəniz qatasan, yetdi, burada yetdi deyir. مَا نَفِدَدْ كَلِمَاتُ اللَّهِ اِنَّ اللَّهَ عَز۪يزٌ حَكِيمٌ 7 dənə də dəniz qatırsan ona, onlar da mürəkkəb olsa, bütün ağaclar qələm olsa, Allahın kəlməsinə yazmağa kifayət. Allahın neymətləri, yaratdıqları o qədər çoxdur ki, bunları yazıb, Allah sən bilirsən ki, Quranda Allah-u Teala heç nəyi şirdib danışmır, nə var onu deyir. Yəni, Allahın burada nə deməkdir? Yaratdıqlarının hamısı nədir? Kəlimədir.
Hər birinin təhlilə ehtiyacı var, hər birinin. Bütün bunlarla Allah nə deyir? Həzrəti İbrahimi deyir, imtihan elədi bi kəlimatin. İmtihan elədi kəlimələrlə. Sənə, mənə başa salır ki, kəlimədir ya. Bunun tərcüməsi var, bunun təhlili var, bunun təfsiri var. Öz başına dör. Bunu yəni kəlmə kəlmə deyəsən ki, kəlmə kəlmə təhlil eləyəsən ki, hə, bəzi ayələr var ki, Allah Taala bir qissə kimi danışır. Amma bəzi yerlər var ki, bu cür nə deyir ki, kəlmə kəlmə. Ayələr var, 3 ay oxuyursan, 4 ay oxuyursan, ümumi danışırsan bu haqda. Amma elə ayələr var ki, üstündə 10 dəfə deyanırsan, 10 cümə deyanırsan, bu ayələrdəndir. İzibtila İbrahim Rabbuhu bi kəlimatin, kəlimələrlə imtihan elədi. O kəlimələri bir-bir təhlil eləmək lazımdır ki, sonunda İbrahimə imam deyəcək. Gələn söhbətdə imam haqqında danışacaq ki, imamı kimə deyirlər? Ümumiyyətlə, imam kimə deyirlər? İşin axırında İbrahim ə.səlamı imam deyir. İnsanlar üçün sənə imam təyin edirəm. Ona görə deyir, bir kəlimatın, kəlmə-kəlmə təhlil olunmalıdır. Bütün bu nəyə çağırışdır? Təfəkkürə. İnsan düzgün təfəkkür eləməsə, insan əqidəsini təfəkkürün üzərində qurmasa, insan ümumiyyətlə təfəkkürünü düz inkişaf elətdirməsə, nəticədə bir cəmiyyət əmələ gəlir ki, o cəmiyyət imam öldürür. O cəmiyyət Allahın hüccətinə düşmən çıxır. O cəmiyyət özünü mümin bilir, iman əhli bilir, amma xəvariz olur əslində. Allah bizi o ümmətdən qərar vermişsin inşallah.